Abşeron rayonunda karantin qaydalarını pozaraq müştərilərə xidmət göstərən kafe aşkar edilib. Masazır qəsəbəsi ərazisində yerləşən Şəki kafesinin fəaliyyəti Abşeron rayon polis idarəsinin əməkdaşları tərəfindən dayandırılıb. Obyektin sahibi Rövşən Nəbiyev və daha 9 nəfər müştəri saxlanılaraq polis idarəsinə gətirilib. Müştərilər barəsində inzibati qaydada tədbirlər görülərək hər biri 200 manat məbləğində cərimə edilib. Kafenin sahibinin qanunsuz hərəkətlərinə hüquqi qiymət verilməsi üçün barəsində toplanan materiallar isə məhkəməyə göndərilib.